Bu qədər gözəllik, bu qədər şık, bu qədər keyfiyyət. Bəli, əziz izləyicilərim, dost məkanı, doğma məkanı Mahferdə aksesuardayam. Nazlı yarımsan, çox nigarımsan, sevda bağımda ilk baharımsan. Nazlı yarımsan. 20 ilə yaxındır ki, biz Mahferdə aksesuarla əməkdaşlıq eləyirik. Bu əməkdaşlığımız artıq dostluğa çevrilibdir. Amma Mahferdə 23 ildir ki, fəaliyyət göstərir. Mahfərdədən özü üçün cehizlik alan xanımlar artıq qızları üçün cehizlik alırlar. Etibarlı, gözəl insanlar, təqdim etdikləri iş keyfiyyətli. Buyurun, əgər evlərinizə pərdəliklər lazımdırsa, mütləq Mahpərdə aksesuarı seçin. Bir yolunuzu burdan salın. Bir buradakı pərdəliklərin keyfiyyəti ilə tanış olun. Ondan sonra qərarı özünüz verəcəksiniz. Ən gözəl pərdəlikləri Mahpərdədən seçə biləcəksiniz. Çatdırılma, quraşdırılma tamamilə ödənişsizdir. Dizayn xidmətləri ödənişsizdir. Cehizlik alırsınız, evlərinizi yeniləyirsiniz. Pəncərənizdə yeni bir gözəllik görmək istəyirsiniz. Yolunuzu Mafdan salın. Geldi bahar, geldi zəhərdən, eşqimizə nəğmə deyən ayna bulan.